Torpaq suya qarışıb, palçıq, qana birləşib, vətən oldu. Birləşdik, bütövləşdik. Bir yumruq olub, 44 günə qəhrəmanlıq sənaməsi yazdı ordumuz. Bu günlərdə qürurlu anları kağıza köçürmək missiyasını Asan Könüllüləri Təşkilatı Əskərə Məktub layihəsi çərçivəsində həyata keçirdi. Ön cəbhədə əskərlərimiz, arxa cəbhədə isə xalqımız birləşdi. Onlarda ruh yüksəkliyini artırmaq üçün kiçikdən böyüyə hər kəs məktub yazdı. Azərbaycan əskərinə mənəvi dəstək olmaq onlarda ruh yüksəkliyini daha da artırmaqdır. Ən maraqlı məqamlardan biri də budur ki, əskərlərimizdən bəziləri o mənəvi dəstəklən, o yazılardan o qədər ruh yüksəkliyi əldə edirdilər ki, onlar xidməti başa vurduqdan sonra həmin məktubu yazan şəxsləri tapırdılar bizim vasitəmizlə və onlarla görüşürdülər. Bu da təbii ki, bizim layihənin ən özəl məqamlarından biridir. Asan xidmət mərkəzlərindən yola salınan hər bir məktub özündən sonra geridə xoş arzular, sevinç, ruh yüksəkliyi buraxdı. Və beləcə yüzlərlə məktub ön cəbhədə döyüşən əskərlərimizə çatdı. 90 mindən çox məktub özündə 10 milyonluq sevgi birləşdirdi. Asan xidmət mərkəzlərində ayrılmış xüsusi məntəqələrə yaxınlaşaraq hər bir Azərbaycan vətəndaşı əskərlərimizə məktub yaza bilər. Ana, onlar mən də əskərlərimizə məktub yazım. Əlbəttə olar. Biz də ictimai televiziya olaraq zəfəri bizə yaşadanlara dəfələrlə məktub yazan 13 yaşlı məktəbli Həsəni qazimiz cəsur döyüşçü Röyal İrzayevlə görüşdürdük. Nəhayət, qızğın döyüşlər zamanı sevgi dolu məktubların müəllifi öz arzusuna çatdı. Salam. Salam dostum. Necəsən? Çox qəşəng sözlər yazmışsan. Allah hərbçilərimizi qorusun, Allah əskərlərimizi qorusun. Qazimiz keçdiyi şərəf yolundan döyüş xatirələrini, müharibə zamanı baş verənləri olduğu kimi bir-bir nəql edir. Həyəcanlı görünən Həsənin gözlərində həm də bir qürur hissi vardı. O çox sevinirdi. Bu cür qəhrəman oğullara məktubu Həsən kimi bir çox məktəblilər də göndərib. Onlardan biri də Zəhra Rızadır. Balaca Zəhranın göndərdiyi sevgi dolu kağız parçası və termos müharibə zamanı qazimiz Orxan Səlifovun da həyatını xilas edib. Zəfərimizdə kiçikdən böyüyə payı olan hər kəs indi məktublarını daha qürurlu, daha ümidli yazır. Çünki biz qalib ölkənin vətəndaşlarıyıq.